Allah'ın evin önünde o kadar mundar hareketler edirlər. Deyirsən şeytan olmasın orada. Ondan beter hareket edenler var orada. Aç Allah'ın evin içinde murdar hareket etmek mümkün olabilir. Allah öz evini koruyabilmir, İçində temizleyebilmir. yox, yan Məhkənin ətrafında, Məhkənin yanında o kadar. Mekke'nin etrafında demirəm. Şeytan daşlanan yer Allah'ın evi arası değil. Bu kupsalar şey değil. Allah'ın evi değil. Kupsasıyla bir yerde Allah'ın evi değil. Burada sen haberin yok. Amerikalılardan İngilizlerin duran kupsası. Sen haberin yok bundan. De Bin Laden grupundu. Haberin var. Əlbəttə bilirəm. Neyi daşlıyorsunuz? İngilizler daşlıyorsunuz. Teşekkürler dostum. Teşekkürlər. Sen de sağ ol. Doktor buyurun, hoş gelmişsiniz. Salam. Doktor yemek yiyerek koşulmazdır ah canlı yayına. İnsanlar Üzürlü sayım. Bir saniye üzürlü sayım. Çok üzür. Bayaqdan gözləyirəm. Çok üzürlü sayım. bu doktorlar benden ne istiyor? Akşamı suyu. İşte çevik. Bu znaxar yanğılı gedir. Bir 49 bin dəfə yazıb ki, hünərin varsa məni qor. O acıklı gidip. Sevik bəy. Buyur. Bəli doktor. Çox zövq alaraq siz izləyirəm. Doktor sizden tarafsız, dinli ya da dinsiz olarak, tarafsız olarak bir şey soracağım. Neçə gün izləyirsiniz bana? Mən sizi hardasa bəlkə bir 5-6 ay olar izləyirəm. Yəni eşitmişdim, amma izləyirəm də yəni belə. Son bir haftada gelen bir neçə doktor var idi yanına, bilirsiniz de yayına. Təxmini belə deyim də, işlə əlaqədar belə açıram, baxıram, iş olur, qapatıram, yəni ondan deyim də. Kardeş bu filogenetika falan çeşmirler. Mikrobiyoloji çeşmirler ki tip üniversitesinde. Məndə sahə tam başqadır. Anladım. Teşekkürler doktor. Buyurun. Xüsusən ətirlə bağlıdır məndə. Ətirdir belə o işlərlə bağlıdır. Ətir nədir kardeş? Təxəllüs kimi mənə veribdilər, yəni doktor. Yəni ətir doktoru, parfüm. Parfümün doktoru olur kardeş. Hər şeyin doktoru var da, siz də bu cahil müsəlmanların doktorusunuz. Ha, cahil Müslümanlar hamısı cahil değil akılsın. Universallaştırmıyor. Ha buyur. Yo. Cahillər də olur. Ateistin cahili olmur ki. Ha da cahili olur da ümumiləşdirmirik, tamam. Yəni cahil hər yerdə cahildir də, yəni fərqi yoxdur. Buyur, Mən bir doktor, sual buyur. vermək istirdim. Belə yəni səmimi qəbul edin, yəni bu provokasiya falan deyil. Sadə bayaqlar bir sual verdiniz bir cahil birinə. Dediniz ki, erməni müsəlman olsa qardaşdır falan. O cavab verə bilmədi. Yəni çəkindi nədənsə. Mən sadəcə açığı deyim, mən hal-hazırda yəni inanan biriyəm, yəni təslim olanam. Amma fikir döndərmək istəyirəm. Nəyə görə? Çünki bəzi şeylər görürəm, axtarışdayam da. Yəni fikirlərim başqadır, retsönüm. Öyrənmək istəyərdim ki, mən sabahları ateist olsam, hardasa bir elm, xüsusi insanlığa faydalı bir, belə deyim də, yəni elmdə, tibbdə və yaxud digər sahələrdə insanlara fayda verəcək bir erməni olsa, yəni ateist olsa, yəni mən ona qardaş deyə bilərəmmi, yoxsa yox? Vicdanın el verirse denen. Yox, yəni vicdanım əl verirsə deyəndə ki, yəni mən onu sizdən bilmək istəyirəm ki, yəni mən sabah ateist olsam, sabah o erməniyə mən necə yanaşmalıyam? Qardaş deməliyəm. Ateist olanda yəni, Azerbaycanlı olmursan. Azərbaycanlı oluram, əlbəttə. Azerbaycanlı qeyriyyətin Amma bu- vicdanı icazə verir. Elmi cəhətdən qeyriyyətin Hacı elmi nədir? Elm. Ha qeyrət. Elmdə qeyrətin nə olduğunu mənə izah edə bilərsiniz. Sabırlı ol. Elmdə qeyrətin nə olduğunu Sabırlı ol izah edə da. bilərsiniz. Sabırlı ol. Ne ol? Ben eləmir. Qeyriyyət sahiblənmə dəzim. Sahiblənmə. Ətrafdakı insanları sahiblənmə. Bu topluluq bilincindən gəlir və topluluq bilinci limbik sistemdə. Yəni dəyişkən sistem olan limbik sistem. Duyğu davranış dəyişikliklərini kontrol edən limbik sistemdə baş verir. Bu bir. Bəli. İkincisi, əzizim, mən ateist olmağım mənim həyatımda, bəlkə də 50-ci yerdədir. Ondan qabaqki ən önəmli kriteriyalar var. Vətənpərvərliyim, milli məsələlərim, insani dəyərlərim, əxlaqi dəyərlərim. Mən ateist yox, nə oluram olum, Azərbaycanlı anlayışım mənə kiməsə, X bir şəxsə, Xocalı qatillərinə qardaş deməyə imkan verməz. İndi gəldik bu sualın bir dənə geri dönüşünə. Olar mı? Buyurun. Bu sualın bir də geri dönüşü var da, bilirsən. Ekranı oxuyaq zəhmət olmasa gözəl qardaş. Möminlər həqiqətən də qardaşdırlar.
Elə isə qardaşlarınızı barışdırın və Allahdan qorxun ki, sizə rəhm edilsin. Əhsən. Bu sənə avtomatik hökm eləyir və əmr verir ki, sən müsəlman olan birinə, mömin olan birinə qardaş deyəsən. Ermənin də başını bırax. Mən indi bir pornostaranta qardaş deyim. Kimə? Bir pornostar. Tövbə elədi, gəldi Bəli. müsəlman oldu, mömin oldu. Nə qarəsən? Belə deyim də, yəni əgər həqiqətən də inanandısa, İslam buna əmr edir. Bəli. Amma mən soruşuram seçim sənə. qarşısındayım. Mən buna qardaş deməyə də bilərəm. O mənim Deyə günahım. bilməz. Xeyr, birbaşa əmr. Gəl, günahındır. Yox. Amma əmr icra edirsənsə, Əmri icra etmirəm. Əmr icra Sən- etmirsən, bu səni seçim avtomatik hüququn mürtəd da elan var edir. da. Yoxdur. Seçim hüququm da var. Yoxdur. Var. Göstərim niyə yoxdur? Hə? Göstərin. Əlbəttə. Buyurun, ayət oxuyun görün, seçim var yoxsa yox? Hökmlər. Möminlər həqiqətən də qardaşdırlar. Bu, oxu. Hansı? Şübhəsiz ki, hansı harda? Hə. Tövratı biz nazil etmişik. Ondan hidayət və nur vardır. Allaha təslim olan peyğəmbərlər Yahudilər üçün bununla din xadimləri və baş keşiklər isə Allahın kitabından qorunub saxlanılanlara hökm verdilər. Onlar hamısı buna şahid oldular. İnsanlardan qorxmayın, məndən qorxun, ayələriniz üçün qiymətə satmayın. Ucuz qiymətə, hə. Qiymətə Ucuz satmayın, qiymətə Allahın satmayın. nazil etdiyi ilə hökm verməyənlər məhz onlar kafirlərdir. Burada bir cümləni- mövzu var da. Cümləni oxu. Burada bir şey var. Cümləni oxu. Bir dənə zəhmət Bildim. olsun. Bilmədin də cümləni oxu bilsinlər, hər kəs bilsin, sən də bil. Allahın nazil etdiyi ilə hökm verməyənlər məhz onlar kafirlərdir. Bəli. Bəli. İndi sən mənə de görüm, hökm ayətlərini icra eləməmək kimi bir şansın qalırsa, sən avtomatik kafirsən. Hə, seçimin var. Harda var bilirsən? Kafirliyi qəbul eləməklə var. Yox. Burada bir şey var da. Əgər ki, o siz dediniz o porno olduzu. Əgər tövbə edib, gəlib mənlə girib məsciddə və yaxud ibadət edirsə, özünü düzəldibdirsə. İndi belə çıxır ki, sizin sözünüzdən hansısa bir türmədə yatan biri çıxıb, yəni düzgün bir həyat yaşayırsa, ona biz tədric eləməliyik cəmiyyətdə. Xeyr, təcrid eləmirsən, amma qardaş demək də Bu da eyni bir şeydir də. Deyil. Niyə ki? Deyirəm ki, əzizim, türbədən biri çıxıb sözünü düzəldibsə, düzəldib. Bu bir vətəndaşdır, bitdi getdi. Mən ona qardaş deməyə ya da bacı deməyə məcbur deyiləm. Düz? Düzdür. Ay sor. Amma sənə deyir, birbaşa din qardaşı elan eləyir səni. Din qardaşı ola bilərəm, ana-atadan qardaş deyil. Eyni sualı təkrar eləyirəm, hətta tanıdığım bir də. Vəzir dönüb mömin olsa, ki özünə mömin deyir, hətta əhl-i şiə deyir. Əhl-i beyt aşıqı falan deyir özünə. İndi bu mömin sənin din qardaşın olur. Mən təriqətçi deyiləm. Anladım da fərqi nədir ki, bu adam mömin deyir özünə. Yəni mömin olmağa çalışır sözdə. Çalışırsa, əgər bir şeysə din qardaşı ola bilər. Yəni bu kitabda belə yazılır. Onda sən Dünənləri sualın biri qalır, çox düşünürəm. Bu çox pullu adamlar var da, milyarder. Bunlar ölüm ayağında görən nə fikirləşir? nə bilim əzizim, mən milyarder olmadığıma görə bilmirəm. Ətrafımda milyarder də yox. Ya qadınam, dayan, elə deyil. Ya milyarder çox, məsələn 100 bin dollardır olan milyarder saya bilər, milyarder olanda deyir Rockefeller. O nə fikirləşə bilər? Biz onun əvəzindən fikirləşə bilərik, versiyamızı verə bilərik, nə fikirləşir? Nə bilim əzizim mən. O qədər Qadın yoxdur ki. Yox, o ümid edilməyəsə ümid ola bilər də, düzdürmü? Hə, huri istəyə bilər son ayağında, başqa heç nə. Yox, ölməmək üçün ayrı nə istəyir. Bazen ölür ya ölür də onsuz da bilir öləcəkdi bu sonu da. Söhbəti gətir Freycan. Niyə ölür bu insan? Ay qardaş sualımı ver də. Ölür də adam ölür də sabah deyir. Hə də, hə, telomerləri var, entropiyaya tabedir, hə. Ay sağ ol. Bax ölən zaman düşün onun beynindən nələr keçə bilər. Nə bilim mən onun beyninə girəm mən. Təşəkkürlər. Orada deyim də onun böyrünə inam düşə bilər. İnam. O dünyanın olmağı falan belə şeylər qadına. Bir də sənə ayrı zaman girərəm. Anladım. Təşəkkürlər. Sağ ol. Sağ ol. 909 buyur, xoş gəlmisən. Axşamınız xeyir olsun abi. Axşamınız. Sizin və 2100-ün hər kəsin axşamı xeyir olsun. Sağ ol. Mən sadəcə dünənə görə beynimdə bir şey qaldı, istədim onu sizdən paylaşım. Buyur, Kaş ki buyurun. insanlar eşitdiklərini deyil də araşdırdıqlarını müzakirə eləsinlər ki, bəlkə nəsə öyrəndilər bu mövzuda.
Dünənləri sünnət mövzusuna toxundunuz. Dediniz ki, uşaqda travma yaradır falan və istərsəməz Avropa ölkəsində yaşadığım üçün araşdırdım və gördüm ki, artıq Avropa ölkəsində də müsəlman olmayan, müsəlman ailəsindən olmayan insanlar beləncəsinə uşaqlarını indidən sünnət eləyir və bunu tibbi yanaşmaya bağlayır. Dini inancım çox fərqlidir, sizin dini inancınız çox fərqlidir. Hər kəsə hörmətlə də yanaşıram. Sadəcə olaraq bunu demək istəyirdim ki, siz ki, uşaqda travma yaradır, amma yenə tibbi məsələdən baxanda bu mövzuya indiki uşaqlar belə müsəlman olmayan uşaqlar belə sünnət eləyirlər. Bu barədə bir Nadir məlumat var. hallarda infeksiyonla bir problem yaşayan uşaqlara sünnət olunması zəruridir zaten. Bunu cərrahi əməliyyatla eləyirlər. Amma kimsə durduq yerə, oturduğu yerdə kimsəyə sünnət elətdirmir. Yox, başa düşürsən? yox, Çevik müəllim, mən sizə tamamilə razıyam. Ay, uşağı gedək tez sünnət Qaldı ki sünnətə, mən sünnətsiz də rahatam, qardaş. Heç bir problem yox. Axı onu tibbi yoldan deyəndə ki, daha mikrob falan filan, yəni o barədə Ay qaqaş, canım gözüm. Bax, sən zaten məlum bu boyda şeyi qoruya bilmirsən infeksiyadan və s. Elə yaşamasan ondan yaxşıdır. Bir də bir şey çatdırım nəzərinizə 909. Buyur əzizim. İnternetdə dindarların buraxdığı praşalar həddən artıq çoxdur. Siz o statistikalara, o dərgilərə çox da inanmayın. Yəni özünüz fikirləşin. Bir normal bir insan, sivil bir insan, bir övladı olub, oğlan uşağı olub. Niyə gedib bunu durduğu yerdə kəstirsin ki? Niyə də? Açıq desəm, gəlin belə deyim, araşdırma nəticəsində yenə deyim ki, xaricdə yaşadığım üçün o belə bir səbəb göstərdilər ki, sidik qalır. Sadəcə mənə bunu dedilər. Əzizim, hər bir halda sidik hər bir halda qalır. Əgər uşaqda da qalır. Əgər yuyunmasan, təmizlənməsən. O sözsüz, ay Azər müəllim. Sünnətli olanda da qalır əzizim. Burada bu başqa bir məsələdir. Amma sidiyin qalmağı, yəni bunun kəsilməyinə, ona qalsa biz gərək nə bilim, arxamıza şlanq taxaq, birbaşa çölə qoyaq. Hadi abi, qaqaş çirkinləşdirmə söhbəti, sən get buradan. Başqa bir şey yoxdur ki, qaqaş. Bu məsələ deyil. Yəni belə deyək də, xarici məlumatlar belə səhvdir də, belə deyirsiniz ki, yəni sünnətin vacibliyi yox. Ay qaqa. Məlumatların əksəriyyəti müsəlman İslam qaynaqlarıdır. Əzizim, İslam şeyləridir. Nətər deyirlər, o video paylaşanlarıdır. Çoxları qayıdıb deyir ki, ay nə bilim, Amerika alimləri belə tapdı, nə bilim, Avropa alimləri belə tapdı. Gedib əsasını axtarırsan, baxırsan, görürsən ki, əsasında heç bir şey yoxdur. Həmən statistikalara mən güvənmirəm. Ay qaqaş, sünnətin zərəri ilə bağlı 50-dən çox akademik qaynaq var. Xeyri ilə bağlı 2-3 dənə akademik qaynaq var. O da sözdə Yox, ziyanı ilə bağlı çox var. Başa düşürəm ki, onları da oxumuşam, o da problem deyil. Həqiqətən travma yaratdığıyla sizdən tamamilə razıyam. Amma xeyri də var da, yəni bir işin yox. Xeyri bilsən nədir, xeyri? Səni tənbəlləşdirir. Yəni anladın da nə deyirəm. Başqa bir şey var. Operativ şəkildə, yəni surətli şəkildə çoxalmağa hesablanmış bir vizyonun varsa o problem deyil, o işləyir. Çox sağ ol, gecəniz xeyrə qalsın. Sağ ol. Cəfərzadə buyur, xoş gəlibsən. Salam, axşamınız xeyir olsun qardaş. Axşamınız xeyir. Salamın söz gəlişi dedim, yəni. Haycan. Öz bir şeydir. Salamın söz gəlişi dedim, yəni. Anlayıram əzizim, buyur. Deməli, mən həkimlik oxuyuram qardaş, 2-ci kursda oxuyuram. Deməli, bir neçə gündür... Bir neçə gündə hara yoxa çıxdın? Yotur gözlədə. Axşamınız xeyir. Axşamınız xeyir. Sualım qısadır. Səsiniz qırılır xanım. Siz astrologiya elminə, numerologiya inanırsınız? Mən astrologiya elminə inanmıram, xeyr. Nə qədər kobud səslənsə də. Çünki elə bir elm yoxdur. Aha, bu maraqlıydın da, çox sağ olun. Siz sağ olun. Hə qardaş, deməli, buyur. Mən teknik kursam. Elə indi qardaşın dediyinə deyim birinci, onu deyim. Qardaş, bir dəfə də geçsən atacam sana aşağı. Məndən siz?
Üzr istəyirəm. Yox, belə çıxanda bilmirdim gedir. Elə qardaşın dediyin deyirdim. Birinci indi deyirdi ki, belə sünnət tibbi cəhətdən xeyirdir. Yox, əksinə o hissiyatı azaldan bir şeydir. Nəsə onun dərinlikləri var, oraya girməyə ehtiyac yoxdur. Ondan əlavə siz bir dəfə demişdiniz bu təkamül mövzusunda ki, həyatın yaranmasının üçün ən yəni qəbul olunan fərziyyələrdən biri panspermiyadır. Yox, panspermiya deyil, mənim Abiyeciniz əzizim, abiyeciniz. Kimdir ki o? Yox, siz bu doktor var idi, 2 gün ya 3 gün Dedim ki, əvvəl doktora, yazdılar. bilinən ən samballı modellər 2 dənədir. Biri panspermiya, biri abiyeciniz. Panspermiya zaten çürüyüb axı. Yox, biyogenez də çürüyübdü, ona qalsa. Yəni Biyogeniz demirəm, abiyogeniz deyirəm. Başa düşürəm qardaşım, bir dənə qulaq as mənə. Qardaş, biyogeniz nədir, həkim? Həkim, biyogeniz nədir? Biyogenez yəni canlıdan canlının törəməsinin fərziyyəsidir. Ona Həkim, inanıram. yalansa təpənə daş düşsün. Biyogeniz sadədən mürəkkəbədir. Abiyogeniz cansızdan canlıya. Canlıdan biyogenez canlıdan canlının törəməsidir. Abiyogenez cansızdan canlının törəməsidir. Ay yoldaş, biyogeniz. Onlar Biyogeniz. Sadədən mürəkkəbə. Sadədən mürəkkəbə. Sadədən mürəkkəbə. Sadə nədən? Sadə Abiyogeniz. nədən? Qulaq asdı. Biyogenez sadə nədən? Bu nə gün güzarandı siz yaşayırsınız. Ay qaqaş, cansızdan canlıyanı da abiyogeniz izah eləyir. Bəs biyogenez sadədən mürəkkəbə. Yaxşı, razıyam sizdən. Sadə nədən mürəkkəb nəyə? Buna aydınlıq verə bilərik zəhmət olmasa. Ay qaqaş, ay qaqaş. Mən sizi başa düşürəm, çox gözəl başa düşürəm. Tək hüceyrədən çox hüceyrəliyə. Tək hüceyrə nədir? Canlı strukturda. Bəli. Onu cansızdan dəqiqə deyəndə. Deyəndə nə olub? Tibb Universitetində öyrətmirlər. Eşidirəm. Düzgün bir diskussiya aparma. Mənə Yox, mən sizi eşidirəm, buyur. Əgər Tibb Universiteti səviyyəsi həqiqətən bu vəziyyətdədirsə, mən ümidim zadım yoxdur. Gör nə deyirəm? Qardaş, səviyyə mövzusu deyil bu. Mən sizi dinləyirəm, buyur. Qulaq as deyəcəm. Mənə bax. Cansızdan canlıya keçidi izah edən iki bilinən nəzəriyyə xaricində əlində nə varsa? Mövzumuz bu deyil axı, mən sizdən başqa şey soruşdum. Cansızdan canlıya keçid. Cansızdan canlıya, cansızdan canlıya. Abiyogeniz və panspermiyadan başqa əlində nə var? Mövzumuz bu deyil, mən sizdən razıyam o mövzuda. Yox, əlində nə var sənin? Yoxdur, heç nə. Biyogenez fərziyyə var ondan əlavə. Biyogenezdə tamam başqa bir şey deyir. Anladım, bəs o zaman dərdin nədir sən? Mən sizə onu deyirəm ki, birincisi, yəni panspermiya heç adla çəkiləcək bir fərziyədir. Siz keçən dəfə dediniz ki, əldə tutulan panspermiya ilə abiyogenezdir. Yəni abiyogenezdə razıyam sizlə. Ancaq biyogenezə gəldikdə deyirsiniz sadə hüceyrəlidən mürəkkəb hüceyrəliyə. Hüceyrə nə? Yekiniz qalıb qaqaş. Qardaşım, sən bilmirsən biyogenez çoxdan çürüyüb. Panspermiya çürüməyib. Açıq biyogenezi deyirəm. İkisi də Qoşulmaq istəyənlər buyursunlar. Getdim inin dalı. Biz neçənci yerə düşdük uşaqlar? Bir dənə də A1-ə çıxsaq məsələ bitirir. A1 ola bilər yaz qala. A1-ə çatmaq üçün yüngülvari işimiz qalıb. A1-ə qalxanda nə olmuş o? A1-ə qalxanda A1 səviyyəsində kütlə gəlir də. A1 səviyyəsində kütlə gəlir, yəni çox kütlə gəlir. Hər kəs A1-i yoxlayır axı, məsəl üçün. TikTokla çox girib çıxanlar. Nə bilim abi, başımız. Yox, TikTokda fırlanan adamlar günlük statistikanı yoxlayır. Günlük baxırlar, gündə birinci yerlərdə kim gedir, Azərbaycan TikTokunun kəşfətində, mərkəzində kim var, kim yox. Biz orada davamlı görsələr, davamlı girib baxacaqlar da ki, bu kimdir? Sən bir dənə TikToka denən bir dənə də şey yaratdı. Emir, çox sağ ol, təşəkkürlər. Necə? TikTokdan denən ki, SEA da yaratsın, mənim şərəfimə liqa. Nə yaratsın? SEA liqası mənim şərəfimə. Hə, sən hansı səs liqasındasan ki? Yox, adım sənəndir, baş şərəfimə. Emir, çox sağ ol, təşəkkür edirəm dostum. Dəstək olan hər kəs var olsun, təşəkkür edirəm. Çox sağ olun. Ali, buyur, xoş gəlmişsən. Bayaq gəlmişsin axsan elə mi, qardaş? Bir ara ağsaqqal danışdı, bizim ağsaqqallara canımız qurban olsun. Buyur, qardaş, buyur. Gör, nə deyirəm, müəllim, bu
deyirlər, mənim inamım yoxdur. Mən onu bilirəm ki, bir dənə yaradıcı qüvvə var. O mən bir dənə onu bilirəm. Elə bil də qardaş, onun heç kimə zərəri yoxdur ki, o sən artıq şəxsi məsələndir. Ay sən. Ya onun heç kimə ziyanı yoxdur. Səndən də heç kimə zərər gəlməz. Vicdanınla da. Mən indi bir söz deyim müəllim sizə. Bu Bəli, müəllim də ölən bu arada qardaş, adımı desən bəs edir, çeviş desən bəsdir. Çelik kişi. Bax, biz deyirik ki, Allah da, elədirmi? Bəli. Ruslar deyir Bog. Aha. Amerikanlılar nə deyir onu bilmirəm. Qad deyirlər, qad. Qat, indi bilirəm də, indi qat. Yəni bu yaradıcı qüvvə bir dənədir da, müsəlman da bir yaradıb, xristiyan da bir yaradıb, hamısını, bütün dinlər. Ha. Elədirmi insanlar hamısını bir yaradıb. Daha sadəcə olaraq dil ayrılığı var. Bildim qardaş, bildim. Ha. Ay sağ ol. Yəni onda bu belə çıxır ki, ha bu şey varsa, onda yaxşı bu cəmaət bu müharibələr, mən özüm müharibəliyəm. Bu müharibələrdə bu aruja yaradır. Allah bunu şey eləyir ki, sən aruja yarat, gedin qırın bir-birinizi, atom bombası. Ayday, bu müsəlmanların kitabında bəli elə deyir də, deyir gedin müşriklər orada tutuz kəsin. Vallahi qardaş. Allah sənin canına sağlıq versin. Sağ ol, Sənə sağ ol, mən sağ ol. qulaq asıram, ha. Ha. Bilirsən nədir? Sən çox mükəmməl və savadlı adamsan. Sən, Sağ ol dostum, sağ ol, var olasın. Sən Təşəkkürlər. mən başa elə. Təşəkkürlər, çox Sağ sağ ol. ol. Var olasın. Ha. Sərvan qardaş, buyur, xoş gəlmisən. Salam Seviş bəy, axşamınız xeyir olsun. Axşamın xeyir, gözəl insan. Yaxşıyam, çox sağ ol. Sən necəsən? Yaxşı olun inşallah, Allah razı olsun. Seviş bəy, bir söz demək istərdim sizə. Vaxtınızı çox almaq istəmirəm. Almırsan dostum, buyur. Mən sizi çox izləyirəm, baxıram, danışıqlarınızda çox şeydə haqq qazandırıram sizə. Sadəcə olaraq bir şey mənə çatmadı bayaqları. Nə? Əhl-i Beyt adı çəkdiniz Vəlizar məsələsində, bilmirəm. Vəlizar özü deyir, mən nəyimə lazımdır qardaş, videosuna baxmamısan o. Yox, bilmirəm. O çəkə bilər də Seviş bəy, üzr istəyirəm. Bağışlayın sözünüzü kəsmirəm. Yox, sözümü kəsmirsən, buyur. Amma sizdən xahiş edirəm, sizin inanclarınıza, inancınıza mən hörmətlə yanaşıram. İndi gəldik məsələnin başına dostum. Qurani Kərimi Müddəssir surəsi 51-ci ayət açıb oxuya bilərsən, hamımız eşitdik. Biraz hörmətdən danışaq. Sualı mənə verdiniz. Bəli, sənə verdim qardaşım. Birbaşa bir mənalı olaraq inanmayanlara, deistlərə, agnostiklərə, yahudiyə, xristiyana, ateistə, panteistə, pananteistə, şamanistə, paganistə, hamısını eşşək deyir. Bu nə cür bir hörmətdir? Seviş bəy, başa düşdüm sizin. Mən sizə dedim axı sizin fikirlərinizə hörmətlə yanaşıram. Başa düşdüm, əzim, sənin teoloji təməlin özündən başqa heç bir fikrə hörmət falan eləmir, qardaş, eləmir. Başa düşürsən, eləmir. Mən də sənə deyirəm ki, mən hörməti qazanana göstərə bilərəm. Bu hörmət qazanılıbsa, heç bir sıxıntı yox. Mən sən şəxsi və dairə hörməti eləmirəm ki. Azərbaycan vətəndaşsan, həmvətənimsən. Məsələ burada inanca qaldıqda, sən inanc söhbətində hörmətdən danışa bilməzsən. Mən sənə deyəcəm ki, Yaponiyada penisə Allah deyənlər var. Sən ona hörmət edəcəksən, eləməyəcəksən. Ona görə də inanclar şəxsi zehinlərdə olan bir şeydir və hər kəs başqasının zehnində olan bir şeyə hörmət eləmək məcburiyyətində falan deyil. Qaldı ki, universal bir kitabın varsa sən, o kitab məni təhqir edirsə, hələ sən çox sevin ki, mən səni qayıdıb təhqir falan eləmirəm. Sadəcə tənqid edirəm. Amma sənin kitabın özündən başqa hər kəs eşşək deyir. Özündən başqa hər kəsə eşşək səsi kimi danışarlar deyir. Özündən başqa hər kəsə nəcis deyir. Özündən başqa hər kəsə meymun ol deyir. Nətər eləyək bəs bunu biz? Bu nə cür hörmət anlayışıdır, qardaş? Ya sadəcə olaraq insanın hissləri var da, insanın... Başa düşürəm, insanın hissləri var, bizimki balqabaq satılır ki. Yo, mən demədim ki sizə. Yəni özümüzü nəzərdə tutaq dedim də sizə, başa düşürəm. İndi bura 100 nəfər. Özünə Əhl-i Beyt aşiqi deyən qoş, 60% deyəcək ki, Əhl-i Beyti tanımayan özünü tanımır. Nətər eləyir hörmət? Onlar niyə hörmət eləmirlər özlərindən başqasını? Bəli, doğrudur. Mən bu günlərim ibadət eləmirəm. Namaz qılmıram mən. Ancaq mən Əhl-i Beyti qəlbdən sevirəm. Onu Qurani Əhl-i Beyti qəlbdən sevirsən, Əhl-i Beyti qəlbdən sevəcəyin qədər Azərbaycan igidlərini sevsən daha yaxşı olardı dostum. Qadan alımsan. Bir dənə görüntünü açıram. Ən azından böyük ekrana mənə al günə. Bax gör hələ mən nə vəziyyətdəyim. Hələ heç nə demirəm ha, bir insan olaraq. Nə vəziyyətdəsən ki? Bildim qardaş. Bildim qardaş. Bunun nə əlaqəsi var? Heç dəxli var. Heç bir dəxli yox. Əhl-i Beyt sənə köməklik eləyir qardaş. Əhl-i Beyt demirəm, köməklik eləyir mənə. Sadəcə ona qarşı qəlbimdə məhəbbətim var mənim. Var da qardaş, var.
Amma bu sənə haqq vermir ki, başqasının konseptinə təhqirlə yanaşasan. Təbrik bəy, sizdə də bu gün haqq verilmir ki, bu günlərin mənim sevgim olan, qayrım olan, məhəbbətim olduğu Əhl-i Beytə başa düşürsüz məni? Qaqaş, bax başqa bir şey deyirəm mən. Birisinin X bir şəxsin cinsi orientasiyası pozğun olan bir şəxsin özünə Əhl-i Beyt aşiqi deməsi mənim problemim deyil. Başa Sizin düşdün mü? probleminiz deyil. Sadəcə olaraq onu adlandırmanız mənə. Niyə adlandırmıram ki, əzizim? Nətər olur ki, 100 min izləyici kütləsi olan anormal bir şəxs açıq-açıq mən Əhl-i Beyt aşiqiyəm deyə bilir, mən bunu səsləndirəndə problem olur. Qardaşım, dəlinin yanında olanda deyirik ki, o dəlinin yanında bir nəfər olanda deyirik o da dəlidir, düzdürmü? Sən yenə başa düşmədin, niyə qardaş? Mən sizi çox yaxşı başa düşürəm. Sadəcə olaraq mənim istədiyim tələbim budur ki, sizdən xahiş edirəm ki, əgər hansısa bir üzrdən iraq, bu günlərim Əhl-i Beyt belə deyək də, sevgi göstərməyə çalışırsa, ona adlandırırsa, sizin də onu adlandırmanız mənə xoş gəlmir. Nəyə adlandırdım? Məsəl üçün dediyim sözü təkrar edə bilərəm mən. Dedim ki, mən filan kəs deyir ki, mən Əhl-i Beyt aşiqiyəm. Siz də onu təkrar deyirsiniz. Niyə deməyim ki? Niyə deməyim ki? Deyirsiniz ki, ona xələl gətirmək üçün də, yəni Əhl-i Beyt Əzizim, milyonluq izləyici kütləsi olan bir adam Əhl-i Beyt aşiqiyəm deyəndə xələl gətirmir. Mən gətirirəm. Siz gətirmirsiniz. Sadəcə olaraq onun dediyini siz təsdiqləyirsiniz. Qardaş, sən niyə gedib onun yayınında demirsən ki, sən kimsən ki, Əhl-i Beyt aşiq olasan? Qardaş, bir dənə mənim səhifəmə girin, baxın, görün nə video çəkmişəm, gör nə videosu çəkib paylaşmışam, gör ona nə demişəm. Onlar tipində olan insanlara, Ay onlara qardaş, ay Sərvan, bura Vəlizarın müzakirəsi. Sadəcə burada deyildi ki, Vəlizar belə bir ifadə edir. Bu bizim ifadəmiz deyil. Özümüzdən ifadə çıxartmamışıq. Səni başa düşürəm, amma bizə aidiyyəti yoxdur. O Vəlizardır və onun ətrafında olan insanlardır. Biz ondan maraqlanmırıq. Onlardan da qaldıraq. Efirin inkişafı üçün dəstək verən insanları da qaldıraq. Yox, dəstək yoxdur. Buyur Məzahir qardaş, xoş gəlmişsən. Hə? Axşamınız xeyir, bir daha xoş gördük. Axşamınız xeyir. 969 var. Mən sadəcə bu canlıya baxıram səhərdəndir. Sadəcə bir şey mənə maraqlıdır ki, siz dindarlarla danışırsınız. Dindarlarla danışırsınız. Ha? Sonda fırlanır, sual verirsiniz ki, bəs Tanrını kim yaratdı? Hə. Bunu araşdırıb tapmaq üçün dindar olma ehtiyac yoxdur. Yəni Tanrını zaten insan özü yaradı. Bu cavabı verən çıxmır ortaya. O cavabı verdikləri anda dinləri çökür axı. Yəni bu cavab netdir də, yəni cavab budur. Başqa cavab Sən yoxdur. dindar olsaydın belə bir cavab qoymazdın zaten. Yox, o bizim cavabımız deyil qardaş. Dindar çıxıb burada bir fikir tapmalıdır. Yo, mən zaten bir şey dini də deməlidir. araşdırmışam, fəlsəfəni də araşdırmışam, tarixi də araşdırmışam, bu qənaətə gəlmişəm. Təşəkkürlər əzizim, var olasın. Başqa bir şey yoxdur ki. Təşəkkürlər. Xeyr, təşəkkürlər. Sağ ol. Abbas Ali, buyur, xoş gəlmişsən. Abbaslı ya da Abbas Ali. Sağ ol, sağ ol, sağ ol. Açıqdı mı günün? Bu günüm açıqdı. Ha, açıqdır, buyur, buyur. Dünənləri sualın biri qalır, çox düşünürəm. Bu çox pullu adamlar var da, milyarder. Ha. Onlar ölüm ayağında görən nə fikirləşir? Nə bilim əzizim, mən milyarder olmadığıma görə bilmirəm. Ətrafımda milyarder də yoxdur. Ya qadınam, dayan, elə deyiləm. Ya milyarder çox, məsələn 100 bin dollardır olan milyarder saya bilər, milyarder olanda deyir Rockefeller. O nə fikirləşə bilər? Biz onun əvəzindən fikirləşə bilərik, versiyamızı verə bilərik, nə fikirləşir? Nə bilim əzizim mən. O qədər yoxumuza lazım ki, deyir bu. yox, o ümid edeyim, nəyəsə ümid ola bilər də, düzdürmü? Ha, huri istəyə bilər son ayağında, başqa heç nə. Yox, ölməmək üçün aynı nə istəyir. Bazen ölür ya, ölür də, onsuz da bilir öləcəkdir bu sonu da. Söhbəti gətir fırlayacaq. Niyə ölür bu insan? Ay qardaş, sualı bu ver də. Ölür də, adam ölür də, sabah deyir. Hə də, hə, telomerləri var, entropiyaya tabi edir, hə. Ay sağ ol. Bax, ölən zaman düşün, onun beyninə nələr keçə bilər. Nə bilim, mən onun beyninə girəm mən. Təşəkkürlər. Onu da deyim də, onun böyrünə inam düşə bilər, inam. O dünyanın olmağı falan belə şeylər, qadına. Bir də sənə ayrı zaman girərəm. Anladım. Təşəkkürlər. Sağ ol, sağ ol. 909, buyur, xoş gəlmişsən. Axşamınız xeyir olsun abi. Axşamınız xeyir. Sizin və 2100-ün hər kəsin axşamı xeyir olsun. Sağ ol. Mən sadəcə dünənə görə beynimdə bir şey qaldı, istədim onu sizdən paylaşım. Yəni Buyur, kəşke buyur. insanlar eşitdiklərini deyil də araşdırdıqlarını
müzakirə eləsinlər ki, bəlkə nəsə öyrəndilər bu mövzuda. Dünənləri sünnət mövzusuna toxundunuz. Dediniz ki, uşaqda travma yaradır falan və istərsəməz Avropa ölkəsində yaşadığım üçün araşdırdım və gördüm ki, artıq Avropa ölkəsində də müsəlman olmayan, müsəlman ailəsindən olmayan insanlar beləsinə uşaqlarını indidən sünnət eləyir və bunu tibbi yanaşmaya bağlayır. Dini inancım çox fərqlidir, sizin dini inancınız çox fərqlidir. Hər kəsə hörmətlə də yanaşıram. Sadəcə olaraq bunu demək istəyirdim ki, siz ki, uşaqda travma yaradır, amma yenə tibbi məsələdən baxanda bu mövzuya indiki uşaqlar belə müsəlman olmayan uşaqları belə sünnət eləyirlər. Bu barədə bir Nadir hallarda infeksiyonla bir problem yaşayan uşaqlara sünnət olması zəruridir zaten. Bunu cərrah əməliyyatdan eləyirlər. Amma kimsə durduq yerə, oturduğu yerdə kimsəyə sünnət elətdirmir. Yox, başa düşürsən. Yox, Çevik müəllim, mən sizə tamamilə razıyam. Uşağı gedək tez sünnət qaldı ki sünnətə, mən sünnətsiz də rahatam, qardaş. Heç bir problem yox. Axı onu tibbi yoldan deyəndə ki, daha mikrob falan filan, yəni o barədə Ay qaqaş, canım gözüm. Bax, sən zaten məlum bu boyda şeyi qoruya bilmirsən infeksiyadan və s. Elə yaşamasan ondan yaxşıdır. Bir də bir şey çatdırım nəzərinizə 909. Buyur əzizim. İnternetdə dindarların buraxdığı praşalar həddən artıq çoxdur. Siz o statistikalara, o dərgilərə çox da inanmayın. Yəni özünüz fikirləşin. Bir normal bir insan, sivil bir insan, bir övladı olub, oğlan uşağı olub. Niyə gedib bunu durduğu yerdə kəstirsin ki? Niyə də? Açıq desəm, gəlin belə deyim, araşdırma nəticəsində yenə deyim ki, xaricdə yaşadığım üçün o belə bir səbəb göstərdilər ki, sidik qalır. Sadəcə mənə bunu dedilər. Əzizim, hər bir halda sidik hər bir halda qalır. Əgər uşaqda da qalır. Əgər yuyunmasan, təmizlənməsən. O sözsüz, ay Azər müəllim. Sünnətli olanda da qalır əzizim. Burada bu başqa bir məsələdir. Amma sidiyin qalmağı, yəni bunun kəsilməyinə, ona qalsa biz gərək nə bilim, arxamıza şlanq taxaq, birbaşa çölə qoyaq. Hadi abi qaqaş çirkinləşdirmə söhbəti, sən get buradan. Başqa bir şey yoxdur ki qaqaş. Bu məsələ deyil. Yəni belə deyək də, xarici məlumatlar belə səhvdir də, belə deyirsiniz ki, yəni sünnətin vacibliyi yoxdur. Ay qaqa. Məlumatların əksəriyyəti müsəlman İslam qaynaqlarıdır, əzizim, İslam şeyləridir, nətər deyirlər, o video paylaşanlarıdır. Çoxları qayıdıb deyir ki, ay nə bilim, Amerika alimləri belə tapdı, nə bilim, Avropa alimləri belə tapdı. Gedib əsasını axtarırsan, baxırsan, görürsən ki, əsasında heç bir şey yoxdur. Həmən statistikalara mən güvənmirəm. Ay qaqaş, sünnətin zərəri ilə bağlı 50-dən çox akademik qaynaq var. Xeyri ilə bağlı 2-3 dənə akademik qaynaq var. O da sözdə akademik. Yox, ziyanı ilə bağlı çox var. Başa düşürəm ki, onları da oxumuşam, o da problem deyil. Həqiqətən travma yaratdığıyla sizdən tamamilə razıyam. Amma xeyri də var da, yəni bir işin yox. Xeyri bilsən nədir, xeyri? Səni tənbəlləşdirir. Yəni, anladın da nə deyirəm. Başqa bir şey var. Operativ şəkildə, yəni surətli şəkildə çoxalmağa hesablanmış bir vizyonun varsa, o problem deyil, o işləyir. Çox sağ olun, gecəniz xeyrə qalsın. Sağ olun. Cəfərzadə buyur, xoş gəlibsən. Salam, axşamınız xeyir olsun qardaş. Axşamınız xeyir. Salamın söz gəlişi dedim, yəni. Haycan. Salamın söz gəlişi dedim, yəni. Anlayıram əzizim, buyur. Deməli, mən həkimlik oxuyuram qardaş, 2-ci kursda oxuyuram. Deməli, bir neçə gündür... Bir neçə gündə hara yoxa çıxdı? Otur gözlədə. Axşamınız xeyir. Axşamınız xeyir. Sualım qısadır. Səsiniz qırılır, xanım. Siz astrologiya elminə, numerologiya inanırsınız? Mən astrologiya elminə inanmıram, xeyr. Nə qədər çobud səslənsə də. Çünki elə bir elm yoxdur. Aha, bu maraqlı idin də çox sağ olun. Siz sağ olun. Hə qardaş, deməli, buyur. Mən ikinci kursam. Elə indi qardaşın dediyinə deyim birinci, onu deyim. Qardaş, bir dəfə də geçsən atacam sən aşağı. Mənlə siz?
Üzr istəyirəm. Yox, belə çıxanda bilmirdim gedir. Elə qardaşın dediyin deyirdim, birinci indi deyirdi ki, belə sünnət tibbi cəhətdən xeyirdir. Yox, əksinə o hissiyatı azaldan bir şeydir. Nəsə onun dərinlikləri var, oraya girməyə ehtiyac yoxdur. Ondan əlavə siz bir dəfə demişdiniz bu təkamül mövzusunda ki, həyatın yaranmasının üçün ən yəni qəbul olunan fərziyyələrdən biri panspermiyadır. Yox, panspermiya deyil. Abiyoceniz əzizim, abiyoceniz. Kimdir ki o? Yox, siz bu doktor var idi, 2 gün ya 3 gün Dedim ki, doktora, bilinən ən samballı modellər 2 dənədir. Biri panspermiya, biri abiyoceniz. Panspermiya zaten çürüyüb axı. Yox, biyogenez də çürüyüb də ona qalsa. Yəni Biyogenez demirəm, abiyoceniz deyirəm. Başa düşürəm qardaşım, bir dənə qulaq as mənə. Qardaş, biyogenez nədir? Həkim, biyogenez nədir? Biyogenez yəni canlıdan canlının törəməsinin fərziyyəsidir. Ona Həkim, inanıram. yalansa təpənə daş düşsün. Biyogenez sadədən mürəkkəbədir. Abiyogeniz cansızdan canlıya. Biyogenez canlıdan canlının törəməsidir. Abiyogeniz cansızdan canlının törəməsidir. Ay yoldaş, biyogenez. Onlar biyogenez. Sadədən mürəkkəbə. Sadədən mürəkkəbə. Sadədən mürəkkəbə. Sadə nədən? Abiyogeniz. Qulaq asdı. Biyogenez sadə nədən? Bu nə gün güzarandır siz yaşayırsınız. Ay qaqaş, cansızdan canlıyanı da abiyogeniz izah eləyir. Bəs biyogenez sadədən mürəkkəbə, yaxşı. Ölü dirildi. Mən deyəcəm inək bu dünyanın ölü diriltmək mümkündür. Mümkündür. Ha, ben Ya, ötə və dedim. yaxud elə o dünyada sizə sinələri geri çıxır, hurilər. İndi mən nağarım qardaş. Mən nağarım. İndi mən səbir söz deyim. Onda Nizami Gəncəvinin bütün yazdığı xəmsələri, nə bilim, əsərləri hamısını cırtdırlıya qaynar. Çünki Nizami Gəncəvi Ay qardaş, Nizami Gəncəvi ədəbiyyatçı deyil. Teologdur. bilirəm, orada elə sözlər var ki, o söz elə bir O söz başa düşdüm də qardaş sənə. Nizami Gəncəvi əlində kitabını tutub gəl buna iman eləməlisən, yoxsa səni kəsəcəm demir də, düzdür. Amma o da hansısa öz dövrü üçün bizə Ay yoldaş, nəsə deyir. ay yoldaş, sənin kitabın bəşəriyyətə gəldiyini iddia edir. Haqq olduğunu iddia edir. Yüksək əxlaqı tamamladığını iddia edir. Nətər edirəm? Onda yaxşı, Quranda ayə var ki, valideynlərinizin qədrini bilin. Ondan qabaq, bir dəqiqə, ondan qabaq yox idi elə söhbət. Ya o sözü niyə onda gəlin onda deyək ki, biz Bir dənə yaxşı şey var onda yapsın. Cənab, mən deyim onu. Qardaş, nə deyir valideynlə bağlı nə deyir? Mən prosta fikrim. Yox, anladım onu. Valideynlə bağlı nə deyir? Valideynlər yəni dəyərləndirməkdə uzaq. Yaxşı. Mən Rüstəm, mən ateistəm. Mən valideynlərimdə pagandır, panteistdir. Yəni İslam mənsubu deyirlər. Deyək ki, bura bir baba yiğit çıxdı. Məni müsəlman elədi. Mən məcburəm valideynlərimi tərk eləməliyəm. Denən niyə? Orada niyə elə? Denən niyə də? Niyə demirsən? Hə, denən göstərirəm. Yox, eləmirdi. Niyə elə? Yox, mən sənə məsləhət görmürəm onu eləməyəcəm. Oxu onda. Elə ki olar. Onda oxu. Gör olur olmur. Orada yazır ki... Oxu görüm. Ay Rüstəm, oxu. İman gətirən... Hə. Yüksək səslə oxu da. İman gətirənlər. Mən oxumuşam, mən... Yox, Rüstəm, gözlə. Əgər atalarınız, qardaşlarınız küfrü imandan üstün saysa, onları dost tutmayın, sizlər də onlara dost tanılar zalimlardır. İndi mənə izah elə görüm. Ay, buradan pozitiv mesaj götürən böyüklərə hörmət edin. İndi buna nə deyəcəksən? Nətər eləyək, qardaş? Nə var, indi bunu götürdük, bəs bu? Rüstəm, başqa bir şey var, qardaş. Onda yaxşı bir kəlmə deyib. Yaxşı olar ki, yəni mənim əsas əsəbləşdiyim bir şey nədir? Quran bu gün Azərbaycanda olan Quranın olan tərcümələrdə olan hədsiz yoxu 99%. Qardaş, Rüstəm. Sən ərəbcə bilirsən. Bir-birimizi yormayaq, qardaş. Get doğru tərcüməni gətir, doğru kitabı gətir, söhbət edərik. Başqa bir şey var, gözəl insan. Hə, yaxşı. Mənim axirət qardaşım. Sağ ol. Yox, Allah razı olsun. Allah yoxdur. Valif, buyur, xoş gəlmisən, gözəl insan. Axşamı xeyir olsun. Axşamı xeyir. Sizə bir dənə sual verəcəm. Əlbəttə. Bu deyirlər, dindəki məsələn, insan
elətdiyin eləməyənə kimi, pisliyi eləməyənə kimi, yəni insan ziyanı ölmür da bu həyatda. O nətər olacaq? İnsan ziyarı ölmür. Aleyküm. İnsan məsələn nəsə eləyir deyir. Onu ya özü yaşamayana kimi insan yəni heç eləmir də ölür. Bu zor ibadəyanı öz əcəli ilə öldü axı. Namı elə deyir, insan elədiyi ölür. Mənə bax qardaş, indi sənə bir dənə sual verim mən. Belə xətrivə deyməsin. Düşmənə də başa düşər. Bir gözlə də qardaş. Mələk də bir gözlə. Qardaş, deyək ki bir X bir şəxs getdi bir təcavüz cinayət elədi. İnsan düşünürsən ki ona təcavüz eləyəcəklər, ondan sonra öləcək. Ha? Nə deyirlər? Yəni dində elə yazır. Səhv deyirlər də qardaş. Yoxdur elə bir şey. Təşəkkürlər. Sağ ol. Sen de sağ ol. Ya Ali Medet buyur, hoş gelmişsin kardeş. Abdullah kardeş. Ay Abdullah kardeş. Selamun aleyküm. Aleyküm. Necəsiz, keyfiniz sağ olsun. Yaxşıdır. Yaxşıdır, yaxşıdır. Qardaş, sən nə iddia eləyirsən axı? Nədir sənin fikrin? Nədir sən? Nə demək istəyirsən? Allah var, yoxdur. Nə etmək istəyirsən? Nədir fikri? Bu da biz də bilək. İndi varlığı, yoxluğu, neynəyək bizimdir? Hak yoluna gel kardeş. Hak yolu nədir? Onu bizə bildir, görək nədir? İndi Allah əlbəttə ki, sən dediyin kimi o insanlar cahil insandır ki, bir Allahın varlığını sübut eləyər. Onu mən də sübut eləyənməzəm sənə. Sübut eləsəm belə mən cahilliyimi sənə bildirə bilərəm. Bir varlıq ki bir şeyi yaradıbsa bu varlıq bu kainatı, onu mən sənə sübut eləsəm elə mənim özümün bir cahiliyyətimi sənə bildirməyimdir. O varlıq ki bu kainatı yaradır, onu kimsə bunu təfsir eləyəməz, onu sənə anlada bilməz. Buyur görək, neyək, nəcür eləyək? Vicdanınla yaşa, vicdanıyla. Yox ki, vicdanımızda nəcür yaşayaq biz, kimə inanaq? Kardeş, senin komşunun toyuğuna uğramamağın için kiməsə inanmağın lazımdır. Yo, niye toyuğunun bu? Yani biz yaradan birisi var da bizi da ve birisi yaradık da bizi. Ve yok biz hardan yaranmışıq onda? Təkamül eləmişik kardeş, təkamül. Nədən təkamül eləmişik? Özümüzden önceki canlılardan. Nədən də o bizdən öncəki canlılar kim olubdu, nələr olubdu? Homo cinsinden olan primatlar. Homo cinsin zaten biz hardan tapışdırıq? Tapışıq da kardeş. Hardan tapışsan tapışdırmısan bu homo cinsin? Fosillerden kardeş. Sen indi bu insanlara, bizim bu inançlı insanlara bu Kur'an-ı Kerim'den deliller zaten getirsen, çok o Kur'an-ı Kerim'den inanma ki, hele o bir kitaptır, samit olan bir kitaptır, onu istediği insan yazabilir, insanlara çattırabilir. Ama bunu bir bilgilen ki, yani kitabla din yaşamak olmaz. Yani o Kur'an-ı Kerim hiçbir zaman, onu ben sana bir Müslüman olarak değilim ki, hiçbir zaman İslam'ın müqəddəs kitabı olabilmez. Onu bu insanların beynine soktular sadece. Ben senin müqəddəs kitabın nədir kardeş? Mənim müqəddəs kitabım olan Peyğəmbərdir və Əhl-i Beyt əleyhissalamdır. Əhl-i Beyt de siğə yaxşı şeydir, sən nə düşünürsən? Nə yaxşı şeydir? Siğə. Siğə dediğin qanunları var da, siğə dediğin o cür bunu anlamıyıq ki, gedə elə küçədən keçəni hər kəs elə bir dua oxuyaq, siğə eləyək. Denən görə qanunları nədir? Qanunları odur ki, necə ki böyük içində bir evlilik ki var, bir insan evlilik ki yaşayır, bir ailə qurur, qaydası ilə, ədəbi ilə, ərkamı ilə olmalıdır bunu. Ya hər küçədən keçəni elə gedirsən... 3 saatlıq evlilik olur mu kardeş? Bəli. 3 saatlıq evlilik olur. 3 saatlıq onu deyənə, yazana da Allah lənət eləsin. Kim deyib ki 3 saatlıq evlilik? Olsun da, olsun. Buyur. Qardaş, nə bir şey maraqlıdır. Bu insanlıq hardan yaranıb? Onu bilmək olar. Təkamüldən əzizim. Bunu bax il yarımdır. Hər gün yayında 40-45 dəqiqə danışıram. Niyə bir dəfə də olsa tam dinləməmisiniz? Yox, mən bugün qoşulmuşam sizin bu canlı yayıma, ondan izləməmişəm. Bir də mən bir söz deyim, bayaqdan qulaq asıram o xanıma. O xanımın heç bir nə dini savadı yoxdur, nə elmi savadı yoxdur. Sadəcə olaraq elə Bas Məmmədi deyirlər də o el arasında. Yox əzizim, düppədüz də deyir. Düppədüz də deyir.
Azərbaycanda xanımların 70% haqlarının müdafiə olunmasına layiq deyildir. Buyur. Sən başın bırakın. Bir söz deyim də, belə bir şey var. O dördüncü arvad olmağa razıdır, döyülməyə də razıdır, az yaşlı qızının ərə verilməsinə də razıdır. O razıdırsa mən ona işə geyə bilmərəm. Buyur. Tamamilə düzdür. Bax, bir insan, bir savadlı, elmli, təhsilli insan, düşüncəli insan 100 dənə elmli, savadlı insanı qoyub qabağına bir kəlmə normal, yəni elmi, tibbi sübutunu tapmış bir sözlə başa sala bilir. 10 dənə insanı, savadlı insanı. Amma 10 dənə insan bir dənə cahil insanı başa sala bilmir. Bildim yazım, mənə deyəcəyim bir sual varsa ver, yoxsa icazə ver, söhbətlərimizə davam edək də. Buyurun, yox deyirsən. Təşəkkür edirəm, var olasın. Sağ ol. Çox sağ ol. Gülzən buyur, xoş gəlmisən. Canınız xeyir oğlum. Necə? Oğlum, məni bir sual düşündürür. Buyurun Gülzən xanım. Mənim atam Allah rəhmət eləsin, qatı dindar olubdu. Başınız sağ O olsun. həmişə mən ona sual verirdim ki, uşaq vaxtı. Əgər Allah varsa, niyə birini kasıb yaradır, birini varlı? Niyə birini gözəl yaradır, birini çirkin? Nəysə belə suallar. Amma o mənə dedi ki, yaxşı, tutalım, sən deyəndir. Bəs ruslar, ermənilər, gürcülər, azərbaycanlılar, yahudilər, mən nə bilim, bütün millətlər Allaha inanırlar, Allahın varlığına inanırlar. Onların hamısı dəlidir, yoxsa baş xarabdır. Bəs inanmayanlar? İnanmayanlar azdı axı oğul. 3.5 milyard ateist var dünyada xanım. İndi dünyada 3.5 nöqtə, nə bilim nə, amma nə qədər də insan var axı, gör neçə faiz eləyir onu. Hə, deyim də sizə, heç kimin başı xarab falan deyil. Bəziləri həyatda çox şey bacarmayıb bir dini topluluğun içində olmaq istəyir. Bəzilərinin bir iş anlaşması var, bir biznesi var o dinin içində. Bəzilərinin sığınmağa bir kütləyə ehtiyacı var. Bəziləri bu sektordan pul qazanır. Onları dediniz, mən dünənləri, o bir günləri demişsiniz, qulaq asmışam. Sadəcə bu milyardlarla insan, təkcə Azərbaycan söhbəti deyil, bütün dünyada nə qədər insanlar var, onlar Allaha inanırlar, Allahın varlığını dərk eləyirlər, deyirlər Allah var. Amma siz deyirsiniz yoxdur. Yəni demək istəyirəm ki, dünyada çox insanlar bu cürə deyirlər. Bunların indi hamısının başı xarabdır, yoxsa... Ay xanım. Səbəbini izah elədim. Səbəbini izah elədim ki, xeyr, heç kimin başı xarab falan deyil. Bəzilərinin ehtiyacı var bir şeylərə inanmağa. Bəzilərinin bu söhbətin içində bir sığınma ehtiyacı var. Bəzilərinin bir biznesi var Tanrı məsələsində. Bu boyda millətin, bu boyda cəmaatın, bu boyda xalqın hamısı elə nəyəsə məqsəd deyil. Xanım, mənə deyin görə zəhmət olmasa bu Quran satan mağazaların yiyəsi Allaha inanmıram deyə bilər. Ay oğlum, Quran, mən hələ Qurandan danışmıram. Mən hələ o başqa şeylərdən danışmıram. Ancaq ay xanım, ancaq Allah deyə bir şey yoxdur. Siz Quran kitabı yoxdursa, İncil yoxdursa, Tövrat yoxdursa, Allah çıxarda bilməzsiniz, Allah istehsal eləyə bilməzsiniz. Sizin istehsal eləyə biləcəyiniz şey fəlsəfi pozisiyadakı bir metafizik substansiyadır. O da heç kimin vecinə deyil zaten. Bəs yaxşı, bax bu insanı, torpağı, məndən bütün kainatı yaradan nədir? Kimdir? Təbii proseslər. Çox sağ olun. Siz sağ olun. Bax, hörmətli izləyicilər, sizə məlumat üçün qısa bir şey paylaşım. Allah atributları olan, tərifi olan, fəaliyyətləri olan bir Allah 3-4 kitab xaricində heç bir yerdən çıxmır. Siz bir Allahdan danışdığınız anda məcbursunuz onu indeksləməyə bir şeyə, bir kitaba. O kitabdan xaric Tanrıdan danışırsınızsa, Qurandan, İncildən, Tövratdan xaric bir
Allah'tan danışırsınızsa. Bu avtomatik felsefenin tanrı konseptine girir. Ve felsefenin tanrı konsepti elə felsefede çoktan çürüyüb. İşi bitib. De aşağıda zeka küpünün biri yazıb ki, təbii proseslər kim yaradıb? Yox da. Əslində Azər abi, biz sən kinoda görmüşdük. Mutluluk, cəhalət mutlulukdur deyir. Məncə düz deyirlər. O narkotikdir, tiryəkdir məsələsi. Ya bilməm nə məsələsidir, amma məncə cəhalət həqiqətən xoşbəxtlikdir. Din bir tiryəkdir bən. Soruşmursan, eləmirsən. Nə oldu Allah elə? Nə oldu Allah elə? Ha, nə oldu Allah elə? Tadı get. Bəhruz buyur, xoş gəlmisən. Bayaqki xanım bir dənə yanlış informasiya verdi. Hamınızın nəzərinə çatdırım ki, müsəlman İslamı qəbul edənlərin içində Sadıq, təşəkkürlər. Dinini bilməyən insanlar çoxdur. Hələ plus da ki, ümumiyyətlə qeyri-müsəlmanlar dünyada 5 qat çoxdur. Orada çevik də mən də hələ onu da nəzərə alaq ki, müsəlmanlar siyasında gedirik əslində. Niyə ki? Yəni əgər Niyə ki? Statistikaya görə. Yo, müsəlmanlar sırasında getmirsən abi. Mən məsəl üçün məndən kim soruşdu ki, sən müsəlmansan yoxsa ateistsən? Ortalamanı çıxardılar da abi, ortalamanı. O hesablar ortalamadan çıxır. Bildim. Mən o həmən hesablama o qədər də belə deyim də dəqiq olduğuna inanmıram. Çünki konkret bilmək lazımdır. Bu belə bir şeydir ki, adam var ki, məsəl üçün həqiqətən də ateistliyi içində. Bizə qulaq asır. Dünən məsəl üçün mənə 2 nəfər yazdı. Dedi ki, qardaş, mən çoxdan da içimdə çeyirirəm. Elə dindarlarla elə Allahu Ekber eləyirəm, amma içimdə ateistim. Bunu kim təyin eləyə bilər ki? Yox, onu bildim, amma yəni bu təyin etmə şəxslərin bütününü sahib eləmirlər, ortalama çıxardırlar. Başa düşdüm. İndi ortalama da çıxartsalar, yəni ola bilər ki, mən və yaxud sən... O heç vaxt %100 statistik olmur ki, onsuz da. Aciz oldu. Yəni demək istəyirəm, hələ orada da çıxdaş eləsən, o əsl müsəlmanlar, əsl İslamda olan insanların sayı çox qat-qat azdır. %100 Azərbaycanda deist, milyonlarla deist var ya Azərbaycanda. Sadəcə bir tanrıya inanır. Və yenə getdi bizim etiraz... Bu niyə biz kısıtlama alırıq davamlı? Nə varsan sən orada? Qaqaşı düşürt da, götür. Qaqaşı düşürt da. Firdosunu? Hə, götür. Xışıltı gəlir oradan. Getdi. Səs kirliliyi olanlar. Hoş geldin. Bu bir. Sen az önce dediğin şeyi təsdiqləyirsən, Azərbaycanda müsəlman olmayan hər kəsin ölüsü itdi. Bəli, müsəlman deyilsə əlbəttə it kimi öldü, aparıb tullanmış. O zaman sənə bir dənə məlumat olaraq qeyd edeyim. Azərbaycan Respublikasının milli qəhrəmanı şəhid Albert Agaronov Yahudi adətlərinə görə dəfn olunmuşdu. Aha. Və sənin sülaləndəki bütün itlər toplansa bir Albert Agaronov eləmir. Necə? Zaur buyur, hoş gelmişsin. Axşamınız xeyir olsun. Axşamın xeyir olsun. Deməli, mən neçə gündür izləyirəm sizi. Keçən dəfə qoşulmuşdum. Biraz əsəbi olmuşam. Yəni ki, olur da insanıq. İndi biz özüm müsəlmanam. Yəni şiə, sünni söhbətini eləmirəm. Namaz qılmıram, oruç tutmuram, həccə getməmişəm. Allahın varlığına inanıram. Tək Allahın varlığına inanıram. Heç kimdən mədət ummuram. Hansısa gedib məsciddə daş öpmürəm. Mən sizə bunu demək istəyirəm. Şiə, sünni söhbətinə görə mən ayırmıram dini. Bütün müsəlmanlar mənim qardaşımdır. Fərqi yoxdur. Şiədir. Özünü tanıyan, Allahın tanıyan, Allahın var olduğunu bilən adamlar. Mən bir 2-3 mövzuya toxunmaq istəyirəm. Keçən dəfə biraz əsəbi oldum. Bir mövzunu aydınlaşdıraq, ondan sonra davam edək də. Buyur, gözləyirəm. Bu arada bu kadınlar için de geçerlidir. Müslüman olan din bacıların kardeşlerde şeyler olur da, ya kişiler, düzdür?
tövbə edənlər, sidq ürəkdən tövbə edənlər, o günaha bir də qayıtmayanlar, o səhvə edib Allahdan bağışlanmağın istəyən şəxslərə aiddir bu söhbət. Gözlə bir dəqiqə. Zəhmət olmasın. Bir dənə bax da dostum, görək buna reaksiyan nədir? Çünki sən ağır söhbət edirsən, qaqaş. Eləməzlər bunu. Bax qaqaş. Bu vətəndaş bir porno star idi və İslam'a tövbə elədi, gəldi. İndi mən buna nəsə bacım deyim, yəni mömin olsaydı. Mən sənə demirəm ki, bacı denən. Bayaq o qardaş dedi, mənim öz ixtiyarımdadır da seçib seçməmək. Allah orada buyurur ki, Quranda, Allah onda buyurur, bəli, mənim sözümdən insanlar kafirlərdir. Qoy eyb yox, Allah Taala məni o birisi dünyada bu əməlimə görə kafir hesab eləsin. Amma bir söz deyəcəm sizə, 2-3 mövzu var, xahiş edirəm, məni atmayın. Qoyun bunu mən başa salım sizə, hamıda biləcək nə var, nə yox. Mənə izah edin zəhmət olmasa. Zəmzəm suyu haqqında mənə məlumat verin, bu bir. Zəmzəm suyu haqqında, hansı ki deyirsiniz Kəbə evində şeytana daş atırsınız, belə edirsiniz. Mən yenə deyirəm, həccə getməmişəm. Amma Zəmzəm suyu haqqında mənim çox məlumatım var. Yəni eşitdiyimə görə, deyənlərə görə, o suyun orada necə çıxmağına görə, onun tükənməməyinə görə, onun təmiz və saf çox qalıb xarab olmamağına görə, ondan şəfa olanlara görə. İndi hələ bir söz deyir də, amma o suyun mənə zəhmət olmasa bir açıqlamasını verin. Quru səhrada Allah Taala o imenli həmin yerdə Kəbə evində o suyu necə yaradıb və o su niyə tükənmir və niyə o mineral, təmiz mineral sudur. Elə bir sudur ki, xarab olmayan sudur. Sən mənə deyəm, məsələn, altında bir boru sistemi yoxdur, artizan sistemi yoxdur. Mən onu deyəmmərəm. Siz mənə deyin ki, necə o əmələ gəldi? Yəni belə elmiz... Əzizim, mən orada olmamışam. O suyun orada necə çıxdığı ilə bağlı heç bir bilgim də yoxdur. Amma o sistemin altında bir şey ola bilərmi? O suyu bəsləyə bilərlərmi? Bəsləyə bilərlər. Mən səndən bunu, səndən deyil, dilinə də bir dənə aydınlaşdıraq. Ondan sonra da sperma keçər. Yox, qardaş. Axtaryandan sonra da sperma keçər. Spermin oluşumu. O damardan sən ağzını yumandan sonra da sperma keçər. Qardaş, sperma keçər yox. Bu sperm beldən gəlirsə, beldən gəlir. Oradan orayla bağlıdsa, sənə axtalayanda mən heç bir problem olmamalıdır. Var başqa bir etiraz. Axtalamaq birisi nətər yağlı axtalamaq. Xəyalarımı götürəcək, xəyalarımı. Bax, qoyun qırxan qayçı olur. Qoyun qırxan qayçı ilə o topları götürəcəm oradan. O topları götürəcəm. Bəs həmin o su var ha, o sperma olan su var ha, o gəlir xəyada proses sürətlə axıntı deyil o. Həmin o şeyə anlamadın. Bax, sən anlamadığın. Bir, Quran deyir ki, sperm beldən gəlir. O heç. Spermin bellə uzaqdan yaxın əlaqəsi yoxdur. O xəyada yetişir. Xəyada. Başqa bir yerdə deyil, xəyada. Mən sən o topları qoyun qırxan qayçı ilə götürsən, sən bərbər dayı qışqırassan orada, onunla da kitabın bağlanacaq, başa düşdün. Arxayın insansa buyur, odur meydan. Teşekkürler. Yox, sən ki, absurd fikirdir. Qulaq asın, niyə görə deyirsən ki? Başqa ailələr var. Axtalanmağa razılaşmadım. Cəsarətçisənsə eləyək də. Salam aleykum, necəsiz? Yaxşıyıq. Yaxşısınız. Hələ də başa düşə bilmirlər, elmi anlamaq istəmirlər. Bilirlər bəlkə də, amma özlərini belə anlamamazlığa qoyurlar. Ana hesabın hardadır sən? Ana hesabımı bağlayıblar, canlatmağımı. Pulsuz qalmışsan? Allah... Gid özü iş tap. Dijital medyadan, sosial medyadan da pul qazanmağın bir ədəbi ərkanı olan şeydir. Uşaqlar, mən pul yığın tez edeyim. Sən nə verirsən ki bu cəmaata? Bu cəmiyyətə nə verirsən ki? Qatqın nədir də sən? Yəni, əyləncədirsə əyləncə göstərmirsən. Kontentsə kontent göstərmirsən. Sən xeyr ola ki. Əzbərçisən. Hə, əzbərçiyəm. Gördüyüm hər şey şəkil çəkirəm. Nə var? Allah vergisidir. Sən kimsən? Kimsən sən? Elşən buyur, xoş gəlmişsən. Salam aleykum qardaş. Hər vaxtın xeyir. Mən maraqlanmaq istəyirəm, belə baxıram sənin yayımlarına. Maraqlanmaq istəyirəm ki, təhsilin nədir sənin?
5-ci sinif tərk. Çox yəni mən ümumiyyətlə əvvəl namaz qılmışam. Mənim bütün fikirlərimdən yayındırmısan sən. Və sən bütün günü sənə qulaq asıram ancaq. +1 atın uşaqlar, +1 atın. CIA-də kurs keçmişəm əzizim, dinsizləşdirmə üzrə. Əlasan, belə davam elə. Sağ ol, sağ ol. Uğurlu yayınlar qardaş. Sağ ol. Yoldaşlar bəy, nə qəşəng mahnı gedirdi orada. Yoldaşlar, bəylər, xanımlar, hesabı takip alaq, 40 min olaq da biz. 40 min ola bilmir, ilişib qalmışıq orada. Mata, buyurun, xoş gəlmisiniz. Salam, necəsiz? Yaxşı. Hə, bayaq mən baxırdım Zaur Əlizadə. O dedi ki, mən sizin yolunuza keçəcəyim birazdan. O bilirsin niyə döndü? Elə bilən ki, neçə nəfər oturur, qəlyan çəkir. Bunun ürəyi istəyir, amma çəkmir ki, mən əhdimə sadiqəm də. Yəni elə bir şey təsir bağışlayır. Əslində bu kütləni idarə etmək daha asandır. Yəni ki, fikirlərini oğurlamaq daha asandır. Ona görə dinin tamamən bitməsini istəmirlər. Bəzi xarici qüvvələr. Başqa bir şey var. Yox, yəni demək istəyirəm o Zaur yəni dedi ki, mən yəni bu yola gələcəm. Yəni ki, istəyirlər hansı bir savad almaq, amma elə bilək ki, bu əqidələri onlara, qürurları onlara imkan vermir. Ola bilər, bəli, razıyam. Təşəkkür edirəm. Hə, çox sağ olun ki, qəbul ediniz. Mən elə sözümü elə demək istəyirdim. Sağ olun, çox sağ olun. Uşaqlar, zəhmət olmasa bir dənə takip ataq da, bir də ekran mühəndisi çox ləng gedir. Siz hədəfi də yayın açılandan cəmi bir dəfə tamamlamışsınız. Niyə? Bir şeylər eləyin də. Dadaş, buyur, xoş gəlmisən. Xoş gəldin dostum. Necəsən? Sağ ol dostum, sən necəsən? Sağ ol azim, Allah razı olsun. Bu ağzımı qarqaşı ver, sən də mənə bağışlayıcına. Niyə bağışlayır? Nə olacaq ki? Heç bir problem yoxdur. Bu şey bu dindən çıxıb bizim mentalitetin bir parçası olur. Bəzi sözlər var, salam parol deyirik də. Mən özüm şiə kimi doğulmuşam. 18 Şiə kimi doğula bilməzsən qardaş, bu yalandır. Yəni seçimim olmadan da ailəmin mənə öyrətdiyi, göstərdiyi bu olub. Bəli. 2 dəfə də Quranı oxumuşam, bir dəfə 15 yaşımda yarıya kimi oxumuşam. O vaxtki ağlımla o gəldim elə bir hissəsinə ki, Quranın orada mənə deyirdi ki, sizi öldürənlərin, yəni bacınızı öldürdüsə bacısını öldürün, qardaşınızı öldürdüsə qardaşını öldürün. Belə bir ayət. Əl-Bəqərə surəsi 178-ci ayət. Gözəl, gözəl. Mən o yaşımda ora çatdım, dedim nəsə burada bir səhvlik var, onu bağladım. Bir də gəldim 33 il sonra bir dəfə də çox çətin bir dövrümdə oxudum. Yəni yenə əmin oldum ki, yəni düz eləmişəm ki, əvvəldən vaxtında yağı qoymuşam bu işi. O gün bir ateistlərin, daha doğrusu dindarların bir canlısına qoşulmuşdum, dinləyirdim orada. Onlar bəzən səni o qədər tənqid edirdim öz beynimdə ki, çox